Bugün sizinle növbəti uğurlu nəticəmizi paylaşmaq istərdik. Pasiyentimiz Dilsuz 3 ay bundan öncə bizə müraciət etdi. Biz implant planlamasını apardıq, implantlar əkildi və budur növbəti mərhələ, sonuncu mərhələ dişlərini təhvil verdik. İstəyərdim sizinle öz fikirlərini paylaşsın. Mən bu son zamanlar demək olar ki, dişim qalmamışdı, ağzımda çox problem yaşırdım. Rauf doktorun nömrəsini internetten tapdım, araşdırdım, tapdım. Yəni ilk telefonla bir 200 dəqiqəlik görüşümüz oldu. Qərar verdim ki, Rauf doktorla görüşək. Burada yerinə gəldim, burada görüşdük və çox xoşuma gəldi. Yəni onun bir öz pasiyenti ilə nəzakəti, burada əsas təmizlik, səliqə, səhman və disiplin. Və qərar verdim ki, burada dişlərimi düzəltdirmək. Dişlərimdə həm bir neçə köç məhv olmuşdu, implant qoyulma qərarına gəldi, 8 dənə implant. Bir 3 ay müddət ərzində müalicə müayinəmiz getdi. Bu müddət ərzində yəni, çox razı qaldım bunların, yəni doktorun nəzakətli davranışı, istər vaxt sərfiyyatı minimum, istər maddiyyat baxımından, ödəmə baxımından həm ən ucuz sərfəli qiymətə, həm də ki, ödəmə baxımından. Demək olar ki, Rauf həkim hər bir halda öz pasiyentinə uyğun, pasiyentin vəziyyətinə, durumuna uyğun olaraq o razılaşır. Həmişə pasiyent bir addım qabaqdadır. Bugün ən axırdakı nəticə bəlli oldu. Dişlərim qoyuldu, implant əkildi, implant üstü diş qoyuldu. Çox razıyam, həkimdən çox minnətdaram. Yəni öz dostlarıma, tanışlarıma, hər kəsə, yəni bizi dinləyən hər kəsə demək istəyirəm ki, yəni belə bir həkimə müraciət eləsinlər. Hər baxımdan razıyam həkimdən, həkim təşəkkürlər, minnətdaram. Yəni yox dişdən ağzımda bütün dişlərim oldu, lap əvvəlki kimi.